Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Suraxanı rayonunun Qaraçuxur qəsəbəsinə gəldilər. Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov və Suraxanı rayon icra hakimiyyətinin başçısı İlqar Abbasov əsaslı şəkildə yenidən qurulan Neftçilər Parkında yaradılan şərait barədə dövlətimizin başçısına məlumat verdilər. Qeyd edək ki, Mədəniyyət və İstirahət Parkı 1982-ci ildə salınıb. Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramı çərçivəsində ötən ilin martından parkda yenidən qurma işlərinə başlanılıb. Ümumi sahəsi 6 hektar olan ərazinin 4 hektarlıq hissəsində Mədəniyyət və İstirahət Parkı yaradılıb. Digər 2 hektarlıq sahədə isə meşə zolağı və velosiped yolları çəkilib, işıqlandırma işləri görülüb. Bu istirahət məkanında ID İctimai Birliyinin layihəsi çərçivəsində uşaq, idman və futbol meydançaları salınıb, trenajorlar quraşdırılıb, uşaq və yeniyetmələrin əyləncəsi, asudə vaxtlarının səmərəli təşkili üçün müxtəlif atraksiyonlar və oyun elementləri yerləşdirilib. Dövlət başçısı və birinci xanım parkda istirahət edən sakinlərlə görüşüb söhbət etdilər. Salam əleyküm. Çox sağ olun. Allah köməyiniz olsun. Çox sağ olun. Allah sizi var eləsin, minnətdarıq. Sağ olun. Hər şey üçün sizə təşəkkür edirəm. Təşəkkürlər. Var olun. Sağ olun, çox sağ olun. Bu abadlıq işlərinə görə, bu gözəlliklərə görə sizə minnətdarıq. Allah canınızı sağ olun. Çox sağ olun. Minnətdarıq, çox sağ olun. Park indi yeni görkəm alıb. Bəli. Tamamilə yenidən qurulub. Sayənizdə. Böyük tarixə var bu parkın. Əvvəlki görüntülərin, şəkilləri orada vurulub və əlbəttə ki, vəziyyət o qədər də ürəkcan deyildi. İndi isə çox müasir, gözəl park salınıb və vətəndaşların sərəncamına verilib. Çox sağ olun. Sağ olun. Neyin ki, bu parkımız Azərbaycanımız gözəlləşir. Hər şey İmum Respublikada doğrudan da irəli sürülən islahatları görməmək mümkün deyil. O baxımdan da Suraxanı rayonunda. Son illərdə, yəni biz bunu görürük. Çox təşəkkür edirik sizə. Çox sağ olun. Gəlin balaca olanlarla, gözəl olanlarla şəkil çəkək. Parklar şəhərimizin hər bir yerində salınır. O cümlədən qəsəbələrdə. İndi Bakı şəhəri parkların sayına görə hesab edirəm ki, dünyada lider şəhərlərindən biridir. Bakıda gözəl, müasir parklar salınır, əvvəldən salınmış parklar yenidən bərpa olunur və bu cümlədən qəsəbələrdir. Burada belə gözəl şərait yaradılıb ki, vətəndaşlar... Bunu qeyd eləmək istəyirəm. Tək parkları yox, ümumiyyətlə təhsil sahəsi olsun, səhiyyə olsun, yenidən qurmasıdır, müasir təchizatla təminidir, məhəllə arası yolların remontudur, işıqlanmasıdır, adi su hövzələrinin təmir edir. Doğrudan da çox böyük islahatlar gedir sizin sərəncamlarınız əsasında. Biz çox təşəkkür edirik sizə. Sağ olun. Burada qəsəbədə təsərrüfat işləri necə gedir? Cənabınız, çox yaxşı gedir. Bu gün artıq rayonun hər yerində, həmçinin Qaraçuxurda, məqqaz, su, işıq problemlərimiz heç yoxdur. Çox şükür. Fasiləsiz. Bəli, fasiləsiz. Çox gözəlsiniz. Rayonumuzun əhalisi 40% fasiləsiz ilə təmin olunur. Qövsan sizin həmişə diqqətinizdə olan ərazidə sonunda Qaraçuxurda tam 40% əhalimiz tam təmin olunur. Qaz 100%. Qaz 100%. İşıq 100%. Heç bir problemimiz yoxdur. Su, diğer qismlər Qaraçuxurda, amma çox sıx Qaraçuxurda verilir. Heç bir çətinlik çəkilmir. Bir tək biraz kanalizasiya təchizatlarımız var ki, ora proqramda var, sağ olun, təhsil etdiyiniz proqrama bir dəkən əlavə hansı işlər görülməlidir? Bir tək kanalizasiya şəbəkəsinin qurulması ilə asfalt vurulması rayonu tamamilə abadlaşdırmış vəziyyətə çıxarır, heç bir problem qalmır. Məktəblər, 35 məktəbimizdən 30-u əsasdə təmir olunubdur. İndi bu il 3-ü qəzalı vəziyyətdədir. Bu il sökülüb yenidən tikiləcəkdir. Onlar var artıq proqramda. İkisi əsasdə təmir olunacaqdır. Uşaq bağçalarımızın demək olar ki, hamısı təmir olunub. Bir neçəsində qaçqın məcburi köçünlərin yaşadığı üçün onları indi köçürdükdən sonra təmir olunacaqdır. Başlanacaqdır. Yeni uşaq bağçası bir dənə Heydər Əliyevin təşəbbüsünə qoşularaq davam etdiririk. Yaxın zamanlarda inşallah təmir edəcəm. Bundan başqa yeni günəşində sizin tapşırığımızla hazırlanan layihə və sizin gördüyünüz layihə əsasında gözəl bir park ikincisi davam edir. Fatma Zəhra məscidinin çox sağ olun, çox minnətdarım. Bəli, bəli. İkincisi davam edir. Onun əşrafına da bağlı bir yeni bir park salınacaqdır.
Burada Qaraçuxurda bir parkımız başlayacaq, uşaq parkı var, onun təmirini yaxınlarda başlayacaq. Və beləliklə, demək olar ki, rayonumuzun bütün problemləri həll olunmuş olur. Sizə minnətdarım. Çox sağ olun, hər şey üçün çox sağ olun, hər şey görəm. Allah köməyiniz olsun. Mən bir də bir şey etiraf eləmək istəyirəm ki, axır 3 ayda verdiyiniz fərmanlara görə sizə çox təşəkkür edirik. Orada pensiyalarda nəzər almışsınız, maaşlarımızı da və ən əsası da uşaq... Belə deyərdim, kredit problemi idi. Buna görə də sizə çox təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Sağ olun. Bu doğrudan da böyük işlərdir. Çünki Azərbaycanda bu məsələ elə səviyyədə həll olundu ki, bunun bənzəri yoxdur dünyada. Bəli, bəli. Çünki bilirsiniz, bir çox ölkələrdə bu problem mövcuddur və ölkələr və ölkə rəhbərlikləri çalışırdı ki, bu problemi həll etsin. Bəzi hallarda qərarlar qəbul edildi, icra edilmədi. Bəzi hallarda hələ də müzakirələr gedir. Ancaq biz çox ciddi qərar qəbul etdik və maksimum vətəndaşların maraqlarını nəzərə alan qərar oldu. Və 100 minlərlə insan, ardası 800 minə yaxın insan bu fərmandan faydalanacaq. O cümlədən minimum əmək haqqının, minimum pensiyanın təxminən 40% qaldırılması da önəmli addımdır. Ancaq onu da deməliyəm ki, bu artım böyük olsa da bizi qane edə bilir. Çünki bizdə maaşlar və pensiyalar bundan sonra da qaldırılacaq. Müvafiq göstərişlər verildi, indi hökumətdə iş aparılır, müvafiq nazirliklərə göstəriş verildi. Bizim indi maliyyə imkanlarımız artır. Çünki ölkəmizdə aparılan ciddi iqtisadi islahatlar bizə əlavə gəlirlər gətirir. Və bu ilin əvvəlindən kifayət qədər böyük rəqəm artır büdcəyə. Daxil oldu, böyük məbləğ daxil oldu və mənim göstərişimlə əlavə yığılan büdcə gəlirləri ilk növbədə vətəndaşların sosial müdafiəsinə istiqamətləndirilməlidir. O cümlədən maaşların, pensiyaların qaldırılmasına. Baxmayaraq ki, biz mart ayında bu qərarı qəbul etdik və aprelin əvvəlindən sosial müavinətlərin artımı qüvvəyə mindi. Burada da orta hesabla 2 dəfə sosial müavinətlər artırılır və 600 minə yaxın insan bu proqramı əhatə olunur. Bu istiqamətdə işlər davam ediləcək. Minimum əmək haqqı, minimum pensiya Azərbaycanda bundan sonra da qaldırılacaq ki, vətəndaşlar daha da yaxşı yaşasın. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bu il fevralın 26-sında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü və iştirakı ilə Xocalı Ədalət Kampaniyası çərçivəsində Xocalı soyqırımı qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə parkın ərazisində 613, bu il aprelin 6-sında isə Azərbaycanın 10 milyonuncu sakininin dünyaya gəlməsi şərəfinə daha 300 ədəd ağac əkilib. Parkın ərazisində neft buruğu simvolu olaraq stella quraşdırılıb, yaşıllıqlar salınıb, 2000 ədəd yeni ağac əkilib. Azərbaycan Respublikasının milli qəhrəmanı Cavanşir Rəhimovun 1999-cu ildə quraşdırılmış büstü bərpa edilib, büstün ətrafı ərazisi yenidən qurulub, veteranlar güşəsi və yaşı obyektləri yenilənib. Allahım, ne gözəl donatlarımız gəlir. Oy, gözəl. Fəxrimiz, hanımların fəxrimiz. Hoş gəlmişsiniz. Necəsiniz? Çox şadlar. Çox şadlar. Salam edək. Salam. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Bu gözəl balamız, milli qəhrəman siz hər yerdə şəhid ailələrinin ən qabaqda, ən həmişə hörmətini saxlamısınız. Allah hörmət eləsin sizi. Çox sağ olun. Biz hər səhər bu ziyarət eləyirik bu parkı. Ancaq bu gün səhər gələndə başqa bir aləmdir. Sizin sayənizdə, sizin tapşırığınızın əsasında. Allah sizi var eləsin. Gözəl bir gözləyiniz. Sağ olun. Allah ömür versin. Park doğrudan da
çox belə indi gözəl görkəm alıb, müasirləşib, böyük işlər, quruculu işlər aparılıb, yaşıllıqlar salınıb. Parkın əvvəlki vəziyyəti sizə yaxşı tanışdır, bəllidir. İndi çox böyük işlər görülür və vətəndaşların istirahəti üçün burada imkanlar çox böyükdür. Təşəkkür edirik. Bizim rayonumuzda. Nə ki bizim rayon, bütün Bakı şəhər çiçəklər. Çox sağ olun, minnətdarız sizə. Zəngilan rayonuna məcburi köçürürüm. Sizin sayənizdə prezidentimin bütün qayğılarını əhatə olunmuşam. Övladlarım məktəbdən yayınmadı. Hamısı ali təhsil aldı sizin qayğınıza görə. Bu gün də bu iki gün bala nəvələrim deyil. Bu gün insanların əsgərləri deyil. Biz sizi səsələmişik, dəstəkləyik. Sizin tutduğunuz yolla gedirik. Sizə inanırıq. Mən də sizə güvənirəm. Mən də sizə arxalanıram. Bütün şəhid aliyyəm, milli qəhrəman aliyyəm. Həmişə sizinləyəm. Həmişə sizin yanınızdayam. Bəllidir, səmamız açıqdır, günümüz xoşdur. Bu gözəl güzəranı bizə yaradırsınız. Səmamız aydındır, əminəmanlıqdır. Bax, gecə rahat yatıb, rahat dururuq. Allah sizi var eləsin. Çox sağ ol. Şəhid alələrinə həmişə böyük diqqət olub. Bugün də bu belədir. Seçkidən sonra da ilk öncə. Bəli, bəli. Sərəncamı siz bizim üçün imzaladın və bu sərəncam indi icra edilir və əminəm ki, ilin sonuna qədər tam icra ediləcək və 11 min manat ödəniş veriləcək. Verilibdir, mən almışam. Sizə verilib, bəziləri hələ ki verilməyib, o da veriləcək. Ondan sonra müavinət də artırıldı 242 manatdan 3 manata və digər sosial ödənişlər əlbəttə ki, Azərbaycanda artırılıb və biz daha da artıracaq, çünki buna ehtiyac var. Biz artırırıq minimum əmək haqqını, minimum pensiyanı, ancaq bu hələ ki, bizə tam əminlik verir ki, insanları qanayır. Çünki daha da artıq olmalıdır və olacaq. Və hal-hazırda iqtisadi vəziyyətimiz də yaxşıdır, maliyyə vəziyyətimiz də yaxşıdır. Və bütün əlavə əldə edilmiş gəlirləri biz vətəndaşların sosial müdafiəsinə yönəldəcəyik. Sizə bir kiçik təşəkkür bildirirəm ki, nəvəzində. Mənim nəvəm bu il ailə təhsilə, ailə məktəbə qəbul olub, yüksək bağlıdan. Prezident yanında İdarə Etmə Akademiyasına təhsil alıb. Onların da təqaətini artırmışsınız. Bəli, bəli. Uşaqların adından bir nənə kimi sizə dərin təşəkkürümü bildirirəm. Elə hesab eləyin ki, bütün o uşaqlar sizə təşəkkür eləyir. Çox sağ olun. Mən də o qədər onları sevindirir, təqaiz qədər bilirsiniz, tələbəniz sevindirən bir şey olmaz. Onu biz həm artırmışıq, həm də ki, o təqaüdü alan tələbələrin sayını da artırmışıq. Bəli, bu ildə yarım ildə də əlaçı olduq. Qırmızı atıstatına məktəbi qutarıb, qəbul olub. İnşallah gələcəkdə dövlətimizə, millətimizə xeyirli övlatlar olarlar. Mənim Savaşirim Qax rayonundan olub. Qax rayonuna getmişdim. O dərəcə dəyişilik. Qaxı tanımaq olmur. Çox gözəl sizin sayənizdə. Mənim Cavanşirimin adını daşıyan bir dənə də Allah mənə evlat verdi Cavanşirim. İndi hərbi qulluqdadır. Sizin Heydər balanızla bir paraleldə gedirlər əskərə. İnşallah hərbi qulluğunu yerinə yetirir. Həmişə sizin əmrinizi gözləyirlər ki, o əzəli torpaqlarımız azad olsun tezliklə. Şəhidlərimizin qanı tökülən torpaqlarımız azad olsun. Bax, belə hamılıqla yığışaq, oralara ziyarətə gedək, Şuşada dalğalansın bizim Azərbaycan bayrağımız. Necə ki, Lələtəpədə bayrağımız yüksəldi, eləcə də bütün Azərbaycanın torpaqlarında yüksəlsin bayrağımız. İnşallah sizə Allah var eləsin. Sağ olun. Allah nəvələrimizin toyunu görmək. Mən də sizi salamlayıram. Xoş gəlmişsiniz bizim rayonumuza. Bax, bu yaradılan bu avadırlar, hamısı sizin göstərişin nəticəsidir. Şanlar bura yığsanız, bax, bizlər öz evlatlarımızı, nəvələrimizi, mənim elə 5 nəticəm var. O nəticələrimi də yığılıb gəlirik. İnanın, minnətdarlıq bildiririk sizə. Çox sağ olun. Bütün sahələrdə bu əldə edilən böyük evləyişlər, bu xüsusilə bu sabitlik ki, sizin hesabınıza, sizin siyasətinizin sayəsində yaradılıb. Bunu dünyada hər bir yerdə qarışıqlı olduğu bir halda Azərbaycanda belədir. Və bunun nəticəsində də bütün sahələrdə əldə edilən nailiyyətlər. Bütün bunlara görə sizə minnətdarım. Bu şərəfi bizə verdiniz. Allah sizə can sağlığı versin. Mehriban xanımla ailəmizə can sağlığı versin. Qədim qəsəbələrdə neftçilər ailəsi var. 70% burada neftçilər ailəsi. İnanırsınız, mən özüm nənəyəm, 9 nəvəm var. Allah sizin də nəvələrinizin canını salmasın. Gəlib məktəbdən həmişə onları aparanda yapışırlar, nənə, gedək burada parkda gəzək də.
Bu balaca bir mənim hesabım Dubai'dir, siz bizə bağışlayın. Balaca küçük bir Dubai'dir, doğduğum cənnətdir. Buranın haqqı cənnətdir. Əvvəllər saat 4-də 5-də gedirdik, xarabaxalıq idi burada. Ancaq ki sonra qorxurduq gedə. Orada kol-kol basmışdı, uşaqları qorxurdu. İndi səhər saat 5-ə kimi gəlirsiniz. Çox şadam ki bugün sizinlə birlikdəyəm və ölkəmizin uğurlu inkişafı bundan sonra da təmin ediləcək. Siz də qeyd etdiyiniz kimi Azərbaycan sabitlik şəraitində yaşayır. Əminamallıq, sabitlik hər bir ölkənin inkişafı üçün əsas şərtdir. Biz indi dünyada baş vermiş hadisələri görürük, izləyirik. Harada ki sabitlik pozulur, orada böyük faciələr baş verir. Və Azərbaycanda sabitliyin mənbəyi bax, Azərbaycan vətəndaşlarıdır. Onların fədakarlığıdır, onların bizə göstərdiyi dəstəkdir. Və bu dəstək arxalanaraq biz işləri görürük. Bugün işlənilən sahədə Azərbaycan liderlik göstərir. İqtisadi sahədə, sosial məsələlərin həllində, infrastruktur layihələrinin icrasında yollar salınır, qazlaşma gedir, su xətləri çəkilir, belə gözəl parklar salınır. Nəinki mərkəzdə, qəsəbələrdə. Bunu görməyən nankordur, cənab əhəl. Vallahi siz deyirəm. Mənim nəvə, nəvə oturmuşam, hər gün xəbərləri izləyirəm sizin çıxışlarınızı qulaq asıram. Baya gəldi yanıma, deyin nənə, bizim İlham babamız nə vaxt bizə qonaq gələcək? Gəlmişəm. Hoş gəlin, səfa gətirəsiniz. Nə vaxt bizə qonaq gələcək? Bizdən bas gəlir. Bayram bəyim. Sizin xanımın sadı, sədə can sağlığı qarşıma edin. Oğlunun nigarı. Mehriban. Allah korusun. Allah can sağlığı. Azərbaycan anası kimi sizinə fəxr edirəm. Çox sağ olun. Çünki şərəfdir bunu eşitmək. Siyasətdə olan qadınların içərində öz sözünüzü demiş bir insansınız. Sağ olun. Siz çox sağ olun. Allah sizə çox sağ olun. Allah balalarınızı saxlasın. Allah nəvələrinizi saxlasın. Allah hamıza can sağlığı versin. Gözəl ana, gözəl nənə. Azərbaycan ailəsinə layiq olan bir89 min nəfər əhalisi olan Qaraçuxur qəsəbəsi Suraxanı rayonunun qədim qəsəbələrindən biridir. Bu parkın müasir səviyyədə yenidən qurulması qəsəbə sakinləri ilə yanaşı paytaxtımıza gələn qonaqların da asudə vaxtlarının səmərəli təşkili üçün geniş imkanlar açır. Ümumilikdə son illərdə Prezident İlham Əliyevin rəhbərliyi ilə paytaxtımızın ümumi inkişaf tempinə uyğun olaraq yeni park, istirahət məkanları salınır. Mövcudları isə müasir səviyyədə yenidən qurulur. Bütün bu işlər bir daha göstərir ki, paytaxtımızın dünyanın ən gözəl şəhərlərindən birinə çevirmək istiqamətində icra olunan layihələr ardıcıl xarakter almaqla uğurla davam edir və yüksək keyfiyyətlə icra olunur. Belə layihələrin həyata keçirilməsi eyni zamanda ölkəmizdə sosial məsələlərin də ən yüksək səviyyədə həllini tapdığını nümayiş etdirir.